Selam, hoş gördük değerli dostlar, aziz milli birlikçiler. Amınızı Nowruz Bayramı münasebetiyle tebrik ediyorum. Amınıza can sağlığı, uzun ömür, koronavirüssüz bir hayat ve en başlıcası hastalıklardan, dertten, kadadan, beladan uzak bir ömür arzuluyorum. Onu Tanrı'dan dilerim ki hamınızın evinde her zaman şadlık, sevinç, şenlik olsun. Evinizde bolluk, bereket, nimet bol olsun, aşıp taşsın. Yüreğinizde ne isteğiniz var, hamısı hayata geçsin. Ve pis gün görmeyesiniz, kara gün görmeyesiniz, daim ağ günlü bir durumda yaşayasınız. Bir daha bayramınızı tebrik edir. Size mutluluk arzuluyorum. Ve çok özür istedim ki uzun müddetti grupta işleşebilmirim. Bu da benim öz durumumla bağlı meseledir. Ama şimdi yavaş yavaş düşünürüm ki imkan oldukça herden tabii ki şeraitime, canımın durumuna bağlı olarak herden müəyyən meselelere münasibet bildirim. Münasibet bildirmek istediğim meselelerden birisi de tabii ki bir Novruz bayramıdır. Ona göre de ile istedim ki bu bayram günü bu hafta danışayım. Ve kimlerse düşünebilir ki ben bayramı geç təbrik elədim. Ama en sonunda bir söz işlenir. Deyir ki, il təhvil olandan tut yetişene kadar bayram görüşüdür. Her zaman ki bayramlaşdınız elə bayrama aiddir. Ona göre de fikirləşirəm ki, gec deyil, hələ bayramın başlanğıcıdır. Tut yetişene kadar vaxtımız var təbrikləşməyə. Bir daha hamıza can sağlığı, uzun ömür arzulayıram ve icazənizlə Novruz hakkında müəyyən fikirlərimi sizlerle bölüşüm. Novruz bayramı her şeyden evvel bir təqvim bayramıdır. Ve əkinçi, eyni zamanda heyvanlar, toxumların təsərrüfat həyatı ilə bağlı duyduqları zəruri ehtiyaclar sonucu ortaya çıxmışdır. Onun təməlində bir keçəklik, bir təbiətə bağlılıq, evrənin, yəni kainatın bir sisteminin yansıması, əks etdirilməsi durur. Amma təbii ki, bir var bu Novruz bayramı ilə bağlı, deyək, elmi ya astronomik gerçeklik. Bir de var bu bayramı kimin nece yozması, hansı halkın bunu nece izah etmeye çalışması, yahut da özününkileştirmeye çalışması, bir sözünün yorumlaması ve yozması. Bunlar tabii ki ayrı-ayrı meselelerdir. Bu yorumlamada, yozmada, şüphesiz mifoloji donca indirme, deyək ki, nəsə bir İlahi nəyləsə açıqlamağa çalışmaq, bu tipli şeylere rast gəlirik. Ama ne kadar o mifik bir şey dona bürünür bürünsün, onun temelinde bir gerçeklik var, bir reallık var. Bu gerçeklik ondan bağlıdır ki, her şeyden qabaq, əkinçilər, o qədim dövrün əzədə tuturuq, ilkin insanları. Bu ilkin insanlar o ovçuluq və yığıcılıq dönemindən sonra ovçuluqdan heyvandarlıq, yığıcılıqdan ya toplayıcılıqdan əkinçilik ki yaranmışdı. Və ilk dövrdə əkinçilərlə heyvandarlar nə qədər iç içə olsalar da bərabər bircə yaşayıb və yaxud elə eyni toplum həm əkinçiliklə, həm heyvandarlıqla məşğul olsa da hər halda bir sistem olarak, təsərrüfat sistemi olarak farklı sistemlerdir. Ve bu farklı sistemlerde əkinçilər əkmə, su varma, biçmə zamanlarını, heyvandarlar da otun haçan göyərəcəyini,
Hasan quruyacağını qış üçün hazırlıq görməkdən yana o quru otu yığmaq lazım gəldiyini, yaylağa, qışlağa nə vaxt gedib gəlmək gərəkdiyini bilməli idilər. Eyni zamanda da bu toplumların başında duran hakimlər və yaxud hökumətlər və dövlətlər vergini bu cəmaatdan haçan vergi alacaqlarını, cəmaatın elə bir illik hər hansı bir sahələr üzrə illik vergilərini nə vaxt yığacaqlarını öncədən dəqiq bilməli idilər və bunu bilməyə ehtiyac duyurdular. Və bu ehtiyac istər istəməz təqvimin yaranmasını gətirib çıxartdı. Və bu təqvimin yaranmasında da təbii ki, o ilk insanların səma cisimlərini, təbiət hadisələrini müşahidə etməsi və bu öz müşahidələr əsasında fərqlilikləri görməsi çox ciddi rol oynadı bu məsələdə. Və şübhəsiz səmada gördükləri ilk əsas səma cisimi Günəş və Ay olmuşdu. Ona görə də bütün deyək ki, təqvim məsələlərini bu Günəş və Ayın üzərində qurdular. Hər şeydən əvvəl bu təqvimin qurulması üçün, təqvimin yaradılması üçün birinci növbədə insanların zaman anlayışına yiyələnmələri gərəkirdi. Zaman vahidlərini bir-birindən ayırmaları gərəkirdi. İlk ayrılan zaman vahidi təbii ki, gecə-gündüz oldu. Və bu gecə-gündüzün ayrılması öz ardınca yavaş-yavaş müəyyən bir vaxt ərzində indi demək olmaz hansı nə zaman ortaya çıxdı, amma hər halda bəlli bir aralıqlarından və yaxud bəlli bir deyək dönəm ardıcıl dönəminə müxtəlif zaman vahidləri fərqləndirildi. Bu müxtəlif zaman vahidləri deyək gecə gündüzdən sonra məsələn həftədir, aydır, fəsillərdir, ildir. Ki bunların hər biri bir zaman vahididir və bunların fərqləndirilməsi təbii ki, eyni zamanda olmayıb. Müxtəlif sahalarda ortaya çıxa bilər və çıxması da çox möhtəməldir, ehtimaldir. Amma hər halda zaman vahidlərinin fərqləndirilməsi ilk əsas addımlardan birisi oldu. Və bu zaman vahidlərinin fərqləndirilməsində də aparıcı rolu şübhəsiz ki, səma cisimləri oynadı. Ondan sonra Şumerlər gördü ki, bu ay təqvimi özünü tam doğruda bilmir. Çünki 29 zamanda 5 gün ərzindəki bir ayı demək zaman vadişmi qəbul edirlər. Bir illik dönəmdə uyğun gəlmir günlərin sayı. Hardasa 354 gün olur və qalan bir neçə günü də düzəltmək üçün təbii ki, bəzən 13-cü ay artırmaq lazım gəlir, bəzən fərqli qaydalardan istifadə edirlər, nəyirlər. Ona görə də yavaş-yavaş günəşi də bu təqvimə daxil elədilər və ay günəş təqvimi düzəltdilər. Ay günəş təqvimində artıq il daha əvvəl kimi 354 gündən ibarət olmurdu. Gəlib 365 günə yetirdi. Çünki günəş ili daha çox 365 gün neçə saatdən ibarət olur. Və bundan da ay günəş təqvimi ortaya çıxdı. Amma əsas məsələ burada ən önəmli nöqtə ili hansı gündən başlamağıdır. Hansı ilin ilk günü hansı gün olmalıdır? Bax, bu məsələ dünya xalqlarında müxtəliflik yaratdı və bu müxtəlifliyin səbəbi də birinci növbədə bu idi ki, yerin günəş ətrafında fırlanmasında dörd dönmə nöqtəsi ortaya çıxır. Bir yaz təndaşlığı və yaxud yaz bərabərliyi günüdür, yay qarşıdurma günüdür, küz və yaxud indi unutmuşuq, küzü payız deyirik, payız bərabərliyi günü, bir də qış qarşıdurma günü. Dörd dönmə nöqtəsi budur. İkisi bərabərlik ya təndaşlıq günüdür, ikisi qarşıdurma günüdür.
Ve müxtəlif xalqlar yaxud müxtəlif bölgələrdə yaşayan ayrı-ayrı xalqlar bu dörd dönmə nöqtəsindən birinə əsas götürdü və öz üçün ilin ilk günü olaraq həmin günlərdən birisinə söykəndi. Məsələn, böyük Xarəzmli alim Əbu Reyhan Əl-Biruni 10-11-ci əsrlərdə yaşayıb. Yazır ki, Farslar və Soğullar, Soğullar da Farslardan qohum İran dilli xalqlardan birisidir. Farslar və Soğullar yeni ili yay qarşıdurması günündən, 21 iyundan başlayır. Bu yay qarşıdurması günündən başlamaq bilavasitə indi bu Farsların təqvim anlayışının mahiyyətindəydi. Və təqvim anlayışının mahiyyətində əgər yay qarşıdurma günü 21 iyundan başlayan bir il durursa, o zaman ta bu Novruz bayramını zorla Farslara bağlamanın mənası yoxdur. Çünki Farslar Novruz bayramı yaz bərabərliyi günüdür, ta yay qarşıdurma günü deyil. Tamam fərqli günlərə əsas götürürlər. Yaxud deyək ki, Pyotr dövründə Rusiyada bu payız, öz dilimizdə desək, küz bərabərliyi gününü, 21 sentyabrını ilin başlanğıc nöqtəsi kimi götürmüşdülər. Xristiyan dünyasında daha çox bilirsiniz ki, qış qarşıdurma gününü əsas götürüblər. 21 dekabrı və Xristosun doğum günü buna yaxın bir günlərə, o günlər dəyişə bilir. Bu dövrə salıblar və hardasa demək qışa uyğun bir təqvim sistemi ki qruplar. Biz indi bu miladi tarix olaraq da bu təqvimdən istifadə edirik. Amma Şumerlərdə il məhz yaz bərabərliyi günündən başlayırdı. 21 Mart'ta, indiki termindən desək. İndiki uyğun günündən desək. Amma təbii ki, bu günlər tarix boyu ayın neçə gündən ibarət olmasından asılı olaraq dəyişilib. O ay təqvimində, sonra da ay günəş təqvimində demək işlədilənlər mahiyyət etibarından gəlir 21 marta düşür. İndiki döyüş bu Greenwich şeyinə görə, bir sisteminə görə. Və bu tarixdə yaz bərabərliyi gününün ilin ilk günü kimi qeyd edilməsi hər halda bilinən tarix üzrə məhz Şumerdən başlanır. Bizim türkçəmizdə gecə gündüzün ki bir Rus dilindən sutka alıb işlədirik çox zaman, amma bizim öz dilimizdə bunun adı dün gündür. Dün yaxud kəlim dilimizdə tün gecə deməkdir. Tün gün, yəni gecə gündüz. İndi o tün günü bir şey, sutka mənasında bu dəqiqədə işlədə bilərik. Təəssüf hələ işlətməmişik. Çox istifadə eləmirik. Böyük alimimiz Nəsrəddin Tusi yazır ki, Türkistan və Çin cəmaatı bir dün günü 12 yerə bölürlər. Və hər iki saatı bir çağ adlandırırlar. 12 demək çağdan ibarətdir bir dün gün Türkistanların, yəni Türklərin və Çinlərin təsəvvürünə görə. Bu təbii ki 2 saatlıq bir dönəmin saatlandırılması bu dəqiqə dilimizdə qalır. Məsələn deyirik quşluq çağı, öğlə çağı, ya günorta çağı, nahar çağı da bəzən deyirlər, ikindi çağı, axşam çağı. Bax, həmən bu sözlərdə qalır və axtarsaq elə 12 yerə bölünmənin 12-si də varımızdır. İstər gecə yarısı, o başdan nə bilim, səhər ertə, səhər, quşluq vaxtı, günorta yaxud öğlə, ikindi çağı, axşam üstü, axşam da beləsinə
onun şeyle bölünme aslında korunur hele Azerbaycan'da. Ama iş burasında dışı bu zamanın bu tür bölünmesinde dünyanın konkret halk unvanı ile bilinen ilk medeniyetini yaratmış Şumer halkı. Şimdi onların hakkında ben geniş danışmıyorum. Özleri özlerinin Şencer deyip, bazıları Sümer deyir, bazıları Şumer deyir. Ta o meselelere tokunmuram. Şumer halkı ilk defa ortaya çıktı ki, 1 saat 60 dakikadan ibaretti. 60 dakikadan 60 saniyeden ibaretti. Ne bileyim bir ilimiz 360 günden ibaretti. Ve o zaman bölgüsünü tarihte ilk defa yazılı halda bilinen bir kadimliği bu Şumerlerden başlanır. Onlardan kabah belki de var olup ama ilme belli değil. İlimde bilinen Şumerlerden üzüberi bu zaman vahitlerinin demek ki küçük ve büyük zaman vahitlerinin farklandırılmasıdır. Şumerler ilk önce ayı müşahede ettiler ve ay takvimi yarattılar. Bu müşahede ettikleri zaman gördüler ki ayın 4 durumu var. Bir durumda ay görünmür. Ondan sonra ay başlıyor yeni ay kimin çıkmağa bir aypara şeklinde yeniden doğulmaya başlayır. Sonra bu aypara yavaş yavaş dolgunlaşır ve gelip dolunay yahut tolunay da deriz, dolgun ay manasındadır. Tam bedirlenmiş, Arapçası bedir. Bedirlenmiş ay formasına satır. Bu oldu ikinci bir forma. Bir de dolgunlaşandan sonra, tolunay olandan sonra teziden başlıyor ayparalaşmaya ve yavaş yavaş çizilir, çizilir, sonra yine görünmez olur. Neticede o görünmezlik, ilk ay, tolunay ve son ay. Bu 4 merhale çıkır ortalığa. Bu 4 merhalenin her birisi de 7 gün, neçe saat müddetinde baş verir ve ondan sonra prosesi yeniden tekrarlanır. Ve bu bir defa bu 4 merhalenin geçilmesi Şumerler hesapladılar ki haradasa 29 tam 15 güne başa gelir. 29 tam 15 güne başa gelmesi sebebine onlar bir ayı 29 tam 15 günden yani 29 gün 5 saatten ibaret bir ay zaman vahidi düzelttiler. Ve bu ay zaman vahidinin düzeltilmesi sonra güneşi müşahede ettiler, güneşin bürçlerini müşahede ettiler, güneşin bürçlerde dolanma dövrünü müşahede ettiler ve daha çok 12 bürcü müayenleştirip bu 12 bürçte güneşin dolanmasını dikkatle ölçtüler, müayenleştirdiler. Ve baktılar ki güneş her bürçte bir ay müddetinde kalır. Ve ona göre de 12 bürce uygun 12 ay aydan ibaret bir il zaman vahidini düzelttiler. Ve sonraki dönemde de hafta zaman vahidi çıktı ortalığa. Şimdi dilimizde bu hafta sözü düzdür. Farslardan gelen bir sözdü. Ama dilimiz 7 günlük bir zaman vahidini farklandıracak anlayışa sahipti. Mesela bugüne esas götürerek, bugünden kabak dünen, sıraha gün, ta sıraha gün. Yarın, yani sabah manasında yarın, birisi gün, ta birisi gün. Dikkat getirin, bugüne esas götürmeyle biz 7 günü birbirine farklandırdık. Demek 7 günlük bir zaman vahidi varımızdı. Ve her birine de ad koymuşuz. Tabii ki dünya dillerinin hiç de hamısında bu tür 7 günlük bir zaman vahidini konkret sözüne farklandırma hiç de dünya dillerinin hamısında yoktu. Şimdi burada işlettiğimiz o sıra çünkü var. Bu sıra sözü aslında ısra sözüdür. Sıra kadim Türkçe'de ve Orhan Yeniz'e yazılan, Orhan Yeniz'in yadda salak bir üze gök tanrı, asra
yağız yer yarandıqda ikisi ara demək insanoğlu kılındı. Yalınguq, qədim Türkçədə insana yalınguq deyiblər. Asra yağız yer. Asra yani aşağıda. Sırağa gün yani günlənilən aşağıdakı gün. Ta sırağa yani sırağa gündən daha aşağıdakı gün. Bu mənadadır. Ve bu İranlılaştırmada Novruz sözünden başka hem de böyle yazılır çünkü ya bu Zerdüştlüğüyle bağlıdır. Bazen daha çok da güya bir müfiç hükümdarlar olup Cemşid adında, o Cemşid'in tahta çıkma günüdür. Ve Cemşid'in tahta günü, çıkma gününü Novruz bayramı olarak qeyd eləməyə çalışırlar. Ve tabii ki bu da bir yozmadır. Ona göre yozmadığı ki, çekliğin alakası yoktur ki, mən bayağı dedim bu Reyhan Elbiruni'nin sözünü yazır ki, Farslar ve Soğlar yenili yay qaçdırması gününden 21 gündən başlayırlar. Ve bu da təsadüfi değildi. Birunun bu sözü təsadüfi değildi. Bu Sasanlı, bu Şahı 3. Yazdıcı taxta çıxdığı gün yay qaçdırması günüydü. Hardasa o tarixdə verirlər, dəqiq 16 iyun 632-ci il. Bu yeni ilin ilk günü sayır və həmən tarixdən onu qeyd edirlər. Ondan qabaqçı dövrdə də elə buna uyğun bir tarix qeyd edibdir İran mənşəli xalqlar. Ta yaz bərabərli günün qeyd eləməyiblər. Bəs nə cür oldu ki, sonradan Novruz məsələsi meydana çıxdı? Hə, burada dırnaqarası suçlu Böyük Səlcuqlu hökmdarı Sultan Cəlalüddin Məlikşah. Onun səbəbinə bu yaranıb. Necə oldu? Bu Sultan Cəlalüddin Məlikşah demək ki, atası Alparslan öləndən sonra şey 1072-ci ildə taxta çıxır və 1074-cü ildən başlayıb bir 3-4 dənə rəsədxana saldırır. Bağdatda, İsfahanda, Reydə, Nişabur'da 4 dənə rəsədxana saldırır. Və bir Ömər Xəyyamın başçılığı ilə ki, o da Ömər Xəyyamı niyə başçı qoyur? Vəziri ki, Nizamülmülküdür. Nizamülmülkün çevrəsində olan Ömər Xəyyam kimi birisini qoyur başçı və onun ətrafında da dövrün tanınmış məşhur alimlərin yığır və onlara tapşırıq verir ki, bu deyək ki, bu Sasanlıların bu Yazdıcı təqvimi deyirlər. O Yazdıcı təqviminde deyək ki, bu yay qaşındırma günü o təqvimin müxtəlif deyək, aylarda müxtəlif günlərin olmasından irəli gələrək dəyişən bir tarixlərə düşür. Və o dəyişən tarixlər gəlib Sultan Məlikşahın dövrünə çatanda az qala 3 aya yaxın bir fərq vermişdi. Və bu 3 aya yaxın fərqi ortadan qaldırmaq üçün bu işi gördü Sultan Məlikşah ki, yeni bir təqvim yaransın və tapşırığı da belə oldu ki, mütləq sabit bir günə düşməlidir, dəyişməməlidir. İlin ilk günü dəyişməməlidir. Mütləq və mütləq eyni bir gündə olmalıdır. Və buna uyğun bir təqvim hazırlayın. Və bu Türk, bu Sultan Məlikşahın tapşırığını bu heyət, Ömər Xəyyamın başçılığından o heyət yerinə yetirdi. 1079-cu ildə artıq bu Sultan Cəlalüddinin adı ilə Cəlali təqvimi yaxud Məlikşah təqvimi adlanan təqvimi qoydular ortalığa. Ki 79-cu ildə, 1079-cu ildə demək hardasa o vaxtki dövr üçün 15 mart indiki Greenwich sistemi ilə 21 marta düşən bir ilk günü, yaz bərabərliyi gününü bu təqvimin başlanıcı saydı. Və Xəyyam da cəsələrini ərəbcə və farsça yazmışdı. Bu günü fars dilində Novruz adlandırdı. Və özündə bir Novruznamə risaləsi var. Tanınmış məşhur əsərlərdən birisidir. Ondan sonra da nə qədər Novruznamələr yazılıb.
Ve neticede 1079. ildən başlayarak bu Novruz sözü keçdi dilimizə. O dövrə qədər Novruz sözü yoxdur ortada. Və Novruz sözü də Fars dilinə məxsus sözlər olsa da, İran mənşəli sözlər olsa da, İran mənşəli dillərin xarakteri xüsusiyyətini daşımır. Çünki İran dillərində, bu dilçilik terminlə desəm, əvvəlcə demək təyin olunan gəlməlidir, sonra təyin gəlməlidir. Yəni Novruz, Novu yeni deməkdir. Nov təyindir, Rus təyin olunandır. Rus yəni gün, təyin olunandır. İran dillərinin xüsusiyyətinə görə bu ad olmalı idi Ruzi Novu. Ruzi Novu əvəzinə Novruz olub, yəni türk dillərinin xüsusiyyətinə uyğun olub. Və bu Novruz sözü məhz türk dillərinin quruluşuna uyğun olaraq meydana çıxmış bir sözdür. Hərçənd ki, tərkibində sözlər İran mənşəlidir. Amma təşrih edirəm, strukturuna görə İran mənşəli söz deyil, türk dillərinin quruluşuna uyğun bir sözdür. Və təbii ki, hər xalq bu Novruz bayramını özünə məxsus bir sistemlə keçirir. Özünə məxsus inanclarla keçirir və dəyərlərlə keçirir. Və o cümlədən də bizim buna yönəlik bir sıra inanclarımız, dəyərlərimiz var. Və onların içərisində hər şeydən əvvəl belə bir xarakteri və yaxud ümumi yönə bir diqqət yetirək. Qış fəsli 3 aydır və bu 3 ay bizlərdə 3 yerə bölünür. Böyük çillə, kiçik çillə, bir də çillə beçə deyərik və yaxud bozay deyərik. Böyük çillə 40 gündür, kiçik çillə 20 gündür, bozay 40 gündür. Böyük çillə qış qarşı durması günündən başlayır. Və qış qarşı durması günü böyük çillə girəndə biz ilk işimiz olur qarpız kəsəri, çillə qarpızı. Çillə qarpızı kəsməmiz məhz yazı arzulamağımızdır ki, bu qışdan salamat çıxaq. Bu qış bizə zərbə vurmasın. Qarpızı kəsəndə, qarpızın necəliyindən asılı olaraq qışın necə keçməsinin bir proqnozunu veririk. Bir nətər edirin, düşünürük ki, qarpız yaxşıdırsa, qışda rahat keçəcək, bizə çox ziyan dəyməyəcək və s. və ilaxır. Hər halda yazı təmsil edən bir deyək ki, tərəbəz kimin bir qarpızdan istifadə eləməmiz yaza yönəlik bir inancımızla bağlı məsələdir. Kiçik çillənin 10-cu günü, indi bəzi bölgələrimizdə ayın 9-unda, bəzilərimizdə ayın fevralın 9-unda ya fevralın 10-unda qeyd olunur. Kiçik çillənin ən ağır dövrüdür. Kiçik çillə özdə böyük çillədən qat-qat sərt olar. Həddindən artıq belə böyük ziyanlar törədər. Fevralın 9-u ya 10-u biz Xıdır Nəbi bayramı keçirərik. Və diqqət yetirin, Xıdır bayramında demək qovrallar, künzüt daxil, noxud daxil, çətənə daxil, müxtəlif dənələr daxil, hamısını qovrallar, adına qovruqa deyərlər. Ya qovruqa, budanı çəkərlər, ya bəhməzinə, ya balınla qatışdırarlar, yaxud heç bir şey vurmadan qovut hazırlayarlar. Və həmin o qovruqanı qoyarlar qapının ağzına bir yerə ki, gecə yarısı Xıdır gələcək, atının nalının izi düşəcək ora və s. və ilaxı da müxtəlif inanclardır bu. Amma diqqət yetirin, hamısı dənli bitkilərdir. Hamısı dənli bitkilərdir və bu dənli bitkilər əkinçiliyə yönəlik yazın gəlişini arzudan tələb edən bir dünya görüşü sərgiləməkdədir. Və bu dünya görüş şübhəsiz ki, o təsərrüfatla bağlı reallıqdan doğan onun mifişləşdirilməsi səbəbinə ortaya çıxan bir məsələdir.
Ve sonra bozay gelir. Bozay de 4 çarşambadan ibaret olur. Bu çarşambalara indi biz yel çarşambası, ne bileyim, su çarşambası, ot çarşambası, torpa çarşambası adı koyup özünüzde grupta görmüşsünüz. Ama her çarşamba geldiysen tebrik yazır ki yel çarşambanız mübarek, su çarşambanız mübarek. Bu biraz yanlış bir meseledir. Biraz yok, hele tepeden de daha yanlış meseledir. Çünkü özür dilerim, çarşambaların bu cür adlandırılması 1970'lerin ikinci yarısında ortaya çıktı. 67. yıldaki rahmetli Şıxəli Qurbanovun səbəbinə Novruz bayramını açıq olaraq geniş şəkildə Azərbaycan keçirtməyə başladı. Birazdan sonraki onun şüpheli ölümü ve yavaş yavaş Novruz Bayramı'nın qadağan olunması, halkın bundan narazılığı vesaire ve ilahir. Ki ona bir din adı koydular, ne bileyim ne inediler, çalıştılar ki Milli Bayram kimi sıradan çıxatsınlar. Bizim bir neçə folklorçu alimimiz, o cümleden Allah rahmet eylesin, Azad Nəbiyev, Bəhlul Abdullayev ve başka neçə o folklorçu alimlerimiz, bu xatadan qurtulmaq üçün başladılar iddia eləməyə ki, bu çərşənbələrin hər biri elə təbiətin bir ünsürüdür, bu təbiət bayramıdır. Ona görə de elə bu cür adlandırmalıyıq. Yel, ot, nə bilim, su, torpaq çərşənbələri adı verməliyik bunlara. Nəticədə çərşənbələrin o cür adlandırılması süni şəkildə 1970-ci illərdə elə belə çıxdı ortalığa. Tarixən bizde o cür adlandırmalar olmayıb. Ve çərşənbələrin adları dədə babadan Azərbaycanda bu cürdür. Demek birinci çərşənbə yalancı çərşənbədir. İkinci müjdəçi çərşənbədir. Üçüncü qara çərşənbədir. Dördüncü de ilaxır çərşənbədir. Və yaxud axır çərşənbədir. İndi biz tutaq ki, axır çərşənbəni sıradan çıxara bilmirik. Ona tamamıyla torpaq çərşənbə deyib üstünde dura bilmirik. İkisini qoşulaşdırmağa çalışırıq. Deyirik, axır çərşənbəniz, torpaq çərşənbəniz mübarək. Elə şey yoxdur. Elə o axır çərşənbədir. Orada torpaq məsələsi yoxdur. O birbaşa axır çərşənbədir. Və axır çərşənbə adı da, yaxud ilaxır çərşənbə adı da sübut edir ki, əvvəlki çərşənbələrin də adı fərqlidir. O da dedim. Üçüncü çərşənbə ki, qara çərşənbədir. Niyə qara çərşənbə deyirik? İndi bəzən biz bunu birləşdiririk. Elə axır çərşənbəyə də salırıq. Bu qara çərşənbəni. Ona görə ki, bu qara çərşənbədə il uzunu rəhmətə getmiş kənddə, məhəllədə rəhmətə getmiş kimlər var və bütövlükdə qəbrsandığa gedərlər. Həm o ilə ərzində rəhmətə getmiş insanların, həm də bütövlükdə qəbrsandığa əhlinin ruhuna Fatihə deyərlər və il ərzində rəhmətə getmiş insanları xatirəsini yad eləmək üçün, Fatihə vermək üçün onların həyətlərinə gedərlər. Özdə toplu halda gedərlər, rəhmət diləyib qapıdan çıxarlar, həyətdən çıxarlar. Və ona qara çərşənbə deyilir. O da bizim o dünya görüşümüzün, bizim tanrıçılıq anlayışımızın dəyərlərindən birisi olan ata-baba günü məsələsinə uyğun bir şeydir. Mütləq ata-babaları yada salmalıyıq və ruhlarına deyək ki, Fatihə oxumalıyıq indi İslami dövrün tələbiylə. Ama bir türlü de ata-baba ruhlarını yada salmalıyıq, onlara sayğımızı, hörmətimizi bildirməliyik. Mahiyyət buradadır. Və bu çərşənbələr də deyək ki, tək elə yalnız Novruz bayramına aiddir, dünyada başqa yerdə yox. Yox, elə şimal yarımkürəsində bütün xalqlarda var, sadəcə çərşənbəlikdən çıxır, tutaq ki, həftənin başqa gününə keçir. Məsələn, İsveçi götürək. İsveçdə təbii ki, Xristian tarixidir. İstus Xristosa bağlıdır, qış qarşıdurma günü bayram eləyirlər və s. belaxır. Amma İstus Xristosun gəlişi, dirilməsi elə belə olmur. 4 Advent günü olur. Həftənin şənbə gününə düşən bir 4 Advent günü var. Advent də gəliş deməkdir, İsanın gəliş günü. Və hər Advent günündə
4 hafta boyunca her advent gününde bir tane şam yandırırlar. Bir şam yandırırlar. İndi 4 deyək ki, işıqlı bu ne deyirlər ona, şamdanlar moddur. O elektrik şamdanlar ki düzəldiblər 4 işıqlı o 4 adventin işarəsi kimi. Ve geniş yayılmış Hristiyan dünyasında geniş yayılmış anlayışlardan birisidir bu tipli deyək, inanış ve onun cesihlikte ifadesi. Ve bu cür yozma tabii ki istenilen halkın özünün müfiç veyahut dini inancıyla bağlı bir meseledir. Bu inanclar hiç şüphesiz ki her halkta muhtelif şekilde özünü gösterir. Ve bizim de özümüze mahsus bir sıra inançlarımız var. Ama bu inançlar tabii ki sıradan elə bir inançlar değil, tekse bizde değil, başka halklarda da var. O cümleden de Şumer'den Üzübəri geniş şekilde yayılıp gelmektedir. Bunların içerisinde çoxuna toxunmaq olar. Ama ilk geniş yayılmış ve ümumi dünya üzere ümumi keyfiyyət daşıyan mahiyetlerden birisi budur ki, bu yeni ilin başlaması demek yaşam, ölüm ve yaşam bir üç buzağı arasındadır. Yani yaşayış var, kış gelir bu yaşayışı öldürür ve ölüm anı ki baş verdi. Ondan sonra bu ölümden sonra yeni bir diriliş, yeniden bir uyanış baş verir ve yeni yıl başlanır. Yani ki, bu da deyək ki, ölüp dirilme motivli meşhur müfiş bir sistemdir. Bu ölüp dirilme motivi ilk növbədə Şumerlərə gedib çıxır. Şumerlərdə demək onların meşhur bir heyvandarlığından bağlı çoban əyəsi mi deyim, yoxsa çoban tanrıçası mı deyim de bilmirəm, tanrısı. İndi o cür izah edirlər. Hərçənd ki, mən o kadar tam razı değilim bu yanaşmayla. Herhalde deyək ki, Dumuzi adında bir heyvandarlığından bağlı bir obrazları var. Bunun kadını İnanla, daha çok bu İnanla'yla Dumuzi arasında gedən bir toqquşmalardır. Bu İnanla yeraltı dünyanı, ölüm dünyasını öğrenmek istəyir, maraqlanır ve gedir yeraltı dünya. Oraya getmək olar, ama oradan çıkmak olmaz. İnanla kalır orada. Yeraltı dünyanın da yaratıkları inanlanı ki orada saxlayıblar. İnanla onlardan çok tartışır. Baxırda təklif qəbul olunur ki, yaxşı, mən çıxaq işıqlı dünya. Orada görək kim mənim əvəzimə bu yeraltı dünya gələrsə, o gəlsin. Mən qalım eşikdə. Razılaşırlar, çıxırlar işıqlı dünya və baxır ki, bütün başka tanrılar, nə bilim kimler, hamısı inananın yok olmasından həddin artık gəmcindirlər. Çünkü inanla gedəndən demək olar ki, dünyada çok şey böyük zərbə alıb, falan olub, peyman olub da hayat həddin artık çətinləşib, ağırlaşıb. Herkes hüzün içerisinde, herkes üzgün. Bir inanılan əri Dumuzi öz taxtında oturub eş işlətlə məşğuldur, yeyib içir, inanılanı yadına salmış. İnanılan da bundan qəzəblənir, deyir, bax, odur, mənim əvəzimi ona aparın yeraltı dünya. O yeraltı dünyanın o yaratıqları Dumuzi'ni tutub aparırlar yeraltı dünya. Bu da ki, heyvandarlığından bağlı, yazılan, əşim içindən bağlı bir obrazdır. Ki bu yeraltı dünyaya getməklə yerdə artık hayat ölür. Hayat ölür, inanların yoxluğundan doğan o ağırlıqdan daha pis ağırlıq bu Dumuzi'nin yoxluğu zamanı baş verir. Onda Dumuzi'nin bacısı Keştinanla adında birisi, o Tanrılar Məclisinə müraciət edir. Deyir ki, mən razıyam Dumuzi'nin yerine 6 ay
o yeraltı dünyada, ölüm dünyasında kaldım. 6 ay Dumuzi ışıklı dünya, yer üstüne. Meclis razılaşır ve yeraltı dünya demek 6 ay geçtiğinden anı kabul edilir. 6 ayda Dumuzi'ni kabul edilir. İndi sonra Dumuzi yer üstüne çıkandan sonra gelir inanlarla barışır, tezeden kavuşurlar, ne bileyim ne inirler. Ve bu Dumuzi inanla hak hesabı, şey Dumuzi'nin 6 ay yer altında ya karanlık dünyada veyahut da ölüm dünyasında kalması Şümerler'de bir dünya görüşüne bağlıydı. Şümerler ili daha çok iki hisseye bölürdüler. 6 ay soyuk, karanlık bir dövrdü, 6 ay ışıklı, isti bir dövrdü. Bundan ileri gelen bir mahiyetse maliş bir diye yanaşma tarzıydı. Ve bu Dumuz sözü Dumuz demek Dumuz oğul manasında verir. Dumuz anlamında işlenen bir sözdü. Bizim dilimizde tumurcuk sözünde kalır. Burada şu tumurcuk sözümüz çizik çizitme şeklisidir. Tumur sözün köküdür. Bu tumurun tumuz varyantı da olabilir. Ve tumurcuk bilirsiniz de ağaç tumurcuklardı, gül tumurcuklardı. O tumurcuklama artık yeni yetişmedi, yeni ortaya çıkmadı. Ve bu yeni yetişme, yeni ortaya çıkma bilavasıta bu bizde tumur sözüyle ki başlayıp ve dilimizin en kadim sözlerinden birisidir ki Şümer diline uygun bir sözdü. Hemen o Dumuz adına uygun bir sözdü. Ve Dumuzi'nin yer altına gitmesi demek tabiatın ki ölmesi anlamına gelir. Bu da kış dövrüne düşür. Ama şimdi bizde dikkat getirin, ölme anı bizde farklıdır. İlk təhvil olan an bizde sanki ölüm tam başa çatdı. İlk təhvil olan anda ölüm başa çatır ve inancımıza göre ilk təhvil olanda at gövşer. Bilirsiniz ki at aslında gövşemez. Ağaçlar başını əyib yerə dəyər. Axarsu bir anlığa durar. Bax o bir anlıq durma, ağacın başının yerə dəyməsi, atın gövşəməsini, bunları görən adamın həmin anda ürəyindən nə istək keçsə mütləq həyata gerçəkləşər. Ve bu bir anlıq bir göz qırpımı olan məsələ artıq hər şeyin donması, hər şeyin durması həyatın yoxluğu deməkdir. Bundan sonra hayat yeniden başlanır. Bakın mahiyet bu inanç formasında bu şekilde verilir. Şimdi bundan bağlı çoklu rivayetler var. Danışıp vaktinizi almayayım. Ve bu inançlarımıza göre tepli olan da suyun durması, ağzın başına ayıp yere değmesi, atın gövşemesi ve bunların kim görse istediği niyetin hayata geçmesi. Bunlar tabi ki hamısı mifik inançlardır. Ve bu mifik inançlar her halkta muhtelif şekillerde özünü gösterir. Ve bu muhteliflik, şimdi ben başka halkların inançlarından danışmıyorum. Daha çok özümüzün inançlarımıza toxunmak istedim. Bizim bu inançlarımız içerisinde deyək ki, istər çillə bağlı ne kadar əsatirlərimiz var. Böyük çillə, kiçik çillə, boza, güya bir qış ananın övladlarıdır. Böyük çillə gedir, dövrədir, 40 günü tamam olur, gəlir. Soruşurlar ki, getdin, neynədin? Deyək, getdim, nəyim, suyu dondardım, filan elədim, behman elədim. Çil de deyir ki, sen hiçbir şey eləməmsin ki, ben gör ne inleyeceğim. Geleceğim, qarıları, ne bileyim, tendirde donduracağım, ne bileyim, küpleri dondurup da alacağım, ne bileyim, neler eləyəcəm. Bozay deyir, yox, bacarmazsan, ömrün azdı, qabağın yazdı. Yani bak, halkın inancına göre, görsünüz, her bir şeye bir məna verməyə çalışır. Ya, deyək, 4 çərşənbədə, xüsusən axır çərşənbədə ki, biz od qalırıq, od üstündən tullanırıq. İndi o
O da anlayışı bunun zerdüştlüğe bağlanmasına sebep olur. Ama çok yanlış bir meseledir. Çünkü zerdüştlükte oda olan inamla bizim od üstünden atılmamız arasında ciddi fark var. Bizim oda olan inancımız arasında büyük fark var. Zerdüştlükte od mukaddestir. Haddinden artık kutsal bir varlıktı, Tanrı simboludu. Ot çirlenebilmez. O da katiyen çiğ çabatma olmaz, ne bileyim, odu murdarlama olmaz ve serbel akır. Ama Türklerin inancına göre ot arındırıcı bir vasıtadır. Ve biz tonganın üstünden atlanda deyirik, ağırlığım, uğurluğum tökülsün, o da düşsün, kül olsun. Yani biz ağırlık, uğurluk nedir? Ağırlık, uğurluk hastalıktır, dert beladır, canımızın bütün çetinlikleridir, keçen ildən qalan neyimiz var, hamısıdır. İstəyir ki, o da onu yandırsın, biz arınaq, biz təmizlənək. Və hətta o Bizans tarixçiləri yazır, deyək ki, miladın birinci minilliyin ikinci yarısında Türk dövlətlərini ziyaret eləmiş Bizans tarixçiləri yazır ki, məni deyir, apardılar hüsnların yanına, ama hüsnların yanına getməzdən qabaq hər iki tərəfdə böyük tonqallar qaladılar. Məni bu tonqalların arasından keçirdilər və bunun da mahiyyəti bu idi ki, mənim canımdakı bütün dərd, bəla, nə bilim, nə təmizlənsin, arınsın, mən arınım, sonra təmiz halda hüsnların hüzuruna çıxa bilim. Daha çirkli halda çıxmayayım. Bu çirkimi, tabi o inanılan bir şeydir ki, çirkimi bu ot yusun, təmiz, belə yandırsın, təmizləsin. Ve görürsünüz ki, o da münasibət zərdüştlükdə ve Türklərdə farklı bir mahiyyət taşıyır. Ve ona göre de bizim bu od üstünden atılmamızı ya o da olan inancımızı, o da ocağa and içməmizi zərdüştlüklə bağlamağın o kadar ciddi bir mənası yoxdur. Herhalde bu Novruz bayramımız tabii ki bizim bayramımızdır ki biz keçirdiğimiz formada ve ömür boyu da biz bu bayramı bir təbiət bayramı olarak keçirmişik, təbiətin yenilənməsi bayramı olarak keçirmişik. Elə bunun mahiyyəti de, gerçəkliyi de budur. Astronomik il elə 21 Mart'tan başlanır. En doğru təqvim budur ki, dünya bunu qəbul edir astronomik təqvim olarak. Çünkü 12 bürcdən birincisi Qoç bürcüdür, sonuncusu da Balıq bürcüdür. Balıq bürcündən Günəş Qoç bürcünə keçəndə o keçdiyi saniyə artıq ilin təhvil olmasıdır. 2021-ci ildə buğa yaxud öküz deyirlər, bəzən inək deyirlər, üstündə təhvil olmuş bir ildir. Və bu inanca göre bu ilinde tabii ki yaxudun buğa öküz inek ilinde muhtelif nelerse baş verir. Bazen en çok ortaya koyulur ki biraz kışı pis olar, döyüş olar, bədbəxtli olar, nə də müxtəlif yanaşmalar içerisinde bu cür bir açıklamada olur və yaxud onun müdürlüyündən danışırlar. Ondan sonra hardasa ağla önem verilməsindən danışırlar. Və müxtəlif yanaşmalar, müxtəlif o astroloji yani nücum cədvəllərində zadında müxtəlif cür izah eləməyə cəhd göstərirlər. O da təbii ki, ayrı-ayrı adamların yanaşma tərzindən irəli gələn və yaxud ayrı-ayrı inanclardan irəli gələn bir məsələdir. Çox üzr istəyirəm, mən uzun danışdım. Mövzu o qədər genişdir ki, mən nə qədər məsələlərə toxunmadım. Əgər suallarınız olarsa, o suallara da cavab edərəm, amma bağışlayın ki, belə uzun çəkdi. Bir daha bayramınız mübarək. Sizlərə uğur arzulayıram. Sağlam bir can arzulayıram ve bütün dileklerinizin gerçekleşmesini arzulayıram. Sağ olun, var olun. Ve bu sebepten de deyək ki,
Nowruz sözü ki Türk dillerin kuruluşuna uygun bir sözdü. O demekti o dövrün Türk hükümdarlarının, o dövrün aparıcı Türk devletinin ve Türk dilinin təsiriyle söz bu cür adlandırılıb. Ve mesela bu Sultan Melikşah'ın adıyla bağlı bir meseledir. Elə ona göre de ki, Nowruz'un bir adı da Sultan Nowruz'dur. Sultan Nowruz indi biz deyende yani Nowruz bayramların sultanıdır. Yok, hayır, o mənada değil təkcə. Həm de elə Sultan Melikşah'ın adını daşıyır. Həm de oradan irəli gələn bir meseledir. İslamlaşdırma faktına gələndə daha çox İmam Əlinin taxta çıxması yaxud xəlifə elan olması gününə bağlayırlar. Və bu adından istəyirlər ki, bunu deyək, şiələşdirib İslam dininə bağlasınlar. Amma elə məhz bu Novruz anlayışı ortaya çıxan dövrdə təxminən o zamanlarda ki, artıq da yaz bərabərliyi günü, ilin ilk günü kimin başlanıb qəbul edilir və yaxud məhz onun üzərində durulur. İslam xəlifələri bu Novruzu qadağan elədilər. 10 illər boyu bəlkə bəzən daha uzun müddətə yasaqladılar ki, bu Novruz işlədilə bilməz, tarix bundan başladılə bilməz, Hicri tarixinə olmalıdır. Hicrətin 632-ci ildəki Peyğəmbərimiz hicrət edib, həmən gündən hesablanmalıdır da başqa tarix ola bilməz. Bu da deməkdir ki, heç İslam dininə də heç bir aidiyyət yoxdur. Və təbii ki, bu Novruz bayramının ki, yaz bərabərlə günündən başlayan bu Novruz bayramının kimə məxsusluğunu bir mənalı şəkildə deyə bilmərik. Çünki yaz bərabərlik günündə demək günəş şüaları yerin həm kuzey yarım kürəsinə, həm güney yarım kürəsinə eyni dərəcədə paylanır, bir bərabər şəkildə paylanır. O yaz bərabərlik günü də buradan irəli gəlir. Və ki, günəş ekvator xəttini keçir, güneydən kuzeye gəlir. Ve neticede yerin kuzey yarım küresine bütün halklarında bu bayram var. Heresinde bir cürdür. Bütün halklarda var. Ama bu halklar kim kimden alıp ne cür olup da bu uzun bir meseledir. Bunu birbaşa sübut eləmək olmuyor. Sadece biz bir şeyden danışabiliriz. İlk defa yaz beraberliği gününün ilin ilk günü olmasını hansı halk işledi? Şümerler işledi. Milattan qabaq 4-cü, 3-cü minillikdə böyük mədəniyyət yaratmış. Hələ indi təbii ki, 4-cü minillikdən qabağa da farklar ola bilər. Amma yazı 4-cü minilliyin sonlarından ki, milattan qabaq 300, 3300-cü ildən, 3200-cü ildən üzvəri ortada yazı var. Və bu yazıların səbəbinə biz bilirik ki, tarix Şümerdən başlanır. O məşhur Amerikalı alim Samuel Kramer'in sözüyle desek ve o cümleten de yaz beraberliği gününün bayram edilmesi Şümer'den başlanır. Ve Şümer'den çok halklara geçebilirler ama bu çok halkların içerisinde kimler olur olsun onlardan Şümer'le kohumluğu daha ciddiysen daha çok faktlar esasında təsdiqini tapan ən əsas xalq Türk xalqları və iltisaqi xarakterli dillərdir. Ki, hamısı da Türklərlə qohumluğuna dair elmdə fikirlər var. Bu mənada indi kimə bağlanılır, bağlanılsın, hər halda onun kökündə bizlərin də, Türklərin də durması qaçılmazdır. İndi buradan da irəli gələrək 100-100 deyə bilərik ki, hər halda biz bu bayramı İran mənşəli xalqlardan almamışıq, əksinə onlara vermişik. Onlara vermişik. Çünki İran mənşəli xalqlar ön Asiya ərazisinə milattan qabaq 1-ci minilliyin başlarında milattan qabaq 8-ci əsrdə zadda gəliblər. Və bu onlar gəlməzdən 3000 il qabaq bu bayramı bu ön Asiyada Şümerlər qeyd edib. Daha nətər bu İran mənşəli xalqlara xas ola bilər. Bu labidən bu ərazinin yerli xalqlarına məxsusdur ki, bu yerli xalqların içərisində